Xəbər verdiyimiz kimi, bugün məşhur gitaraçı, xalq artisti Rəmiş dünyasını dəyişib. Big Az xəbər verir ki, xalq artistinin həyat yoldaşı Güllü Hüseynova onun ölüm anını jurnalistlərlə bölüşüb. 2 aydır heç nə danışa bilmirdi. 3 gün əvvəl pıçıltı ilə dedi ki, məni evə aparın. Evimi istəyirəm. Evini yaman istəmişdi. Neçə gündür vurulan iynələr onu pis hala qoymuşdu. Vəziyyəti yaxşı deyildi. Həkimlər gec gəldi. Gecikdilər deyə Güllü bildirib. Qeyd edək ki, Rafiq Hüseynov bugün günorta saatlarında vəfat edib, Allah rəhmət eləsin. Xəstələrin sayında progressiv artım müşahidə olunarsa, indiyə kimi tətbiq olunan bütün qadağa növləri tətbiq oluna bilər. Buna misal olaraq SMS icazə sistemi və həm qapadılmanı göstərə bilərik. Oxu24.com xəbər verir ki, bu sözləri AR24-ü açıqlamasında həkim İmran Mirzadə bildirib. Onun sözlərinə görə sərt karantinin tətbiq olunması xəstəxanaların qəbul edəcəyi xəstə sayından asılıdır. Əgər ölkə ərazisində xəstələr üçün nəzərdə tutulmuş rezerv yerlər tükənəcəksə, qadağalar tətbiq oluna bilər. Karantin rejimi ölkə iqtisadiyyatı və vətəndaşlarına ciddi təsir göstərir. Bu səbəbdən operativ qərargah vətəndaşları düşünərək bu addımları atır. Koronavirusa yoluxmuş bütün xəstələr xəstəxana şəraitində müalicə almır. Təbii ki, bunların içində evlərdə müalicə alanlar da var. Xəstəxanada müalicə alan koronavirus xəstələri aktiv xəstələrin təqribən 30-40%-ini təşkil edir. Hazırda ölkə ərazisindəki xəstəxanalarda kifayət qədər yer var. Lakin bu da müəyyən limit daxilindədir. Qeyd edək ki, Azərbaycanda COVID-19 virusuna yoluxmuş aktiv xəstələrin sayı 25.412 nəfərdir.